Salam əziz dostlar, dəyərli təhsil ictimaiyyəti. Mən sizi yenə salamlayıram. Şəmli Sadiq olaraq Balabilgə TV-nin uşaqlarla böyük söhbət verilişində. Bildiyiniz ki, artıq 2 ildən çoxdur biz hədəf liseyi balabilgələrinin və hədəf kursları balabilgələrinin istedadlıları ilə, ümumiyyətlə dünya görüşü maraqlı olanları ilə, bacarıqları ilə çalışırıq, söhbət edirik və onları sizə tanıdaq. Çünki onların gələcəyi bizim əlimizdədir və biz onların gələcəyində ümid və işıq görürük. Düşünürəm ki, biz onları indidən sizə tanış eləsək, bu gəncliyi, bəlkə bir uzun illərdən sonra bu videolar, bu verilişlər onlar üçün bir arxiv olacaq, amma bu gün üçün onlara stimul olacaq. Bu gün də Hədəf Liseyinin artıq 10-cu sinifə keçmiş balabilgəsi Rəşidə xanımdır. Rəşidə xanımı salamlayıram və mən düşünürəm ki, Rəşidə ilə söhbətimiz sizin üçün maraqlı olacaq. Rəşidə Hədəf Liseyinə təqribən 7-ci sinifdən başlayıb və Rəşidə gəldiyi gündən həm ümumiyyətlə sosial proseslərdə, həm humanitar proseslərdə, həm də dəqiq fənlərdə, dəqiq texnologiyada çox istedadlı qızımızdır. Təsəvvür eləyin, bir sinifdə, 8-ci sinifdə kimyadan olimpiyadaya qatılır, birinci turu keçir, 9-cu sinifdə riyaziyyatdan qatılır, birinci turu keçir, ikinci turda axsayır. Amma buna baxmayaraq, inteqrasiya, yəni Türk dünyası inteqrasiya olimpiyadasında Rəşidə 8 ölkədən gələn məktəblərin arasında qızıl medalı qazanan balabilgələrimizdən biridir. Əslində, məndə belə görünür ki, Rəşidə xanım hələ də özünü axtarır. Çünki gah kimya, gah riyaziyyat, hətta biraz dindirsə çox yaxşı humanitar fənlərdə marağını görmüş olacaqsınız. Elə ona görə də soruşuram ki, Rəşidə xanım özünü axtarır mı? Axtarır, hələ də qərar verməmişə. Hər yerdə, deyim, nə daha çox marağımı çəkirsə, ona yönəlməyə çalışıram. Amma bu dəyişmir də, buna marağım varsa, digər nə də olur və buna marağım bitmir. Gələcək üçün bir plan, 10-cu sinifdən artıq kariyera seçimi yəqin ki, bəlkə də 100%, bəlkə də 70-80% dəqiqləşib. Düşüncəndə, arzularında nə var? Nə planlayacaq? Arzularında tək hədəfim xaricə təhsil almaqdır. Bir mənalı? Bir mənalı, bəli. Tək hədəfim odur, onun üçün çalışıram. Amma qrup olaraq kompüter üzrə gedəcəm deyə düşünürəm. Hə, texniki və dəqiq elmlər üzərində. Belə xaricdə getmək nə qədər, yəni tək hədəfim, nə olur olsun xaricdə təhsil alın. Aha. Niyə? Həm istək, həm də daha çox məqsədə uyğundur məncə. Yəni burada təhsil alıb sonra bunu inkişaf etdirmək olmaz? Eləmək olar, əlbəttə olar. Eləyən çox adam da var, amma daha tez gedib, daha dünyaya açılmaq istəyirəm deyək. Maniyə var bundan bağlı? Qismən var. Nədir o maniyə? Valideynlərin narahatçılığı olur ki, tək gedib nə edəcəksən. Amma məncə dəstək versələr... Belə bir ki, məsələn, atanım, məsələn, mən inandıra bilərsən ki, mən xaricə getməliyəm, getsəm, necə olacaq? Bütün atalar, analar narahatdır da uşağını gözündən, könüldən uzağa göndərsin. Necə inandırardın ki, bəs mən bura getməliyəm, sadəcə bir şans istəyərdim ki, özümü sübut eləyim. Çünki həqiqətən istəyin dalınca getsən, məncə bir uza verər ki, bacarıram. Bacarsan. Bir də xarakterin, fəaliyyətin məncə buna imkan verir. Mən məsələn, sənin atan olsaydım, məndən düşmən olmasınlar, mən razılıq verərdim. Düzdür, xanımlara bunu belə demək, bilmirəm, kompliment diyorsuq. Yəni, kişi kimi qadınlar deyirlər də adətən. Amma sən bir xanım olaraq həm də aktivsən, sosialsan, özünü ifadə eləyə bilirsən. Məncə sən mübarizəni davam elə. Ona görə 10-cu sinifsən, plan, hazırlıq falan zədən nə nəzərdə tutmuşsan? SAT üzrə, IELTS yox, daha çox SAT. Çünki riyaziyyat və ingilis dili mən daha çox sevirəm və məncə nailiyyət əldə edə biləcəm. İstənilən halda, məncə bu il SAT-ini yekunlaşdırmalısan ilin sonuna. Amma universitet qəbulunda sənə IELTS vacib lazımdır. Çünki universitetlər SAT elə bir ki, qəbul imtihanıdır. Adətən də IELTS ondan yana olur ki, sənin dil bacarığın var, yoxsa yox. O baxımdan gələn də IELTS-in üstündə işləyərsən, məncə nəticə əldə eləyə bilərsən. Bizim yeni kitabımız çıxdı, hədəf konsepti. Rəşidə də artıq bir 3 ildə hədəfin məzunu olaraq, 9-cu sinif məzunu deyək. Ümumiyyətlə, hədəf konseptini bəyənirsən? Məncə hə, məqsəd uyğundur. Həm əylənərək öyrənirik, bu da çox mükəmməldir. Bəyəndiyin detalları sadalaya bilərsən, hədəfdə nələr sənin daha çox ürəyincədir? Bəyəndiyim detallar, belə deyək, müəllimlər çox qatı deyil.
həqiqətən bir mənalı əylənərək öyrənirik. Ev tapşırığı olmur, daha çox orada çalışırıq. Fi olur. Fi nə idi? Fərdi inkişaf. Fərdi inkişaf saatı, fi. Yaxşı proqram dərsində işlədə bilsək. Amma bu, bizim cəmiyyətdə ki, müəllimlər biraz sərt olmalıdır, ciddi olmalıdır, tələbkar olmalıdır. Mən elə müəllimlərlə daha çox prinsip aparıram. Niyə? Bilmirəm, daha çox sevməməyə başlayıram, elə olur. Çünki sən mənə fənnini sevdirməlisən və yaxud onun maraqlı olduğunu izah eləməlisən ki, mən sənin fənnini oxuyum. Hə, bu da sevgi ilə sevdirilə bilər də, deyirsən. Sevgi ilə sevdirilə bilər. Mən həmişə aparıcılarımız danlayırlar ki, Şahin mənə həmişə sən çox danışırsan, uşaqlar az danışır. İndi nə təyiləyək ki, sən çox danışırsan, mən az danışım. Ona görə mən sənə tam vaxt verirəm ətraflı danışmağa, rahat ol deyə, sərbəst ol deyə. Bizim keçən ilə artıq sən bu proqramın içərisində də hədəf hazırlıq məktəbi. Bilirsən ki, burada nədir? Həm liseyin şagirdi olursan, həm də universitetlər və hazırlığın burada təşkil olunmuş olur. Elə bu bir reklam kimi də ola bilər, mənim üçün maraqlıdır. Hədəf hazırlıq məktəbi, yəni hədəf liseyinin və hədəf kurslarının bircə layihəsidir. Sən keçən 9-cu sinifdə oxumusan və həm ixtisas fənlərinə, yəqin ki, həm də blok, belə buraxılışa. İkisinə bir yerdə hazırlığınız təşkil olunub. Bununla bağlı nə deyə bilərsən? Belə bir sözü tutub valideynlərə deyirsən. Çünki bizdə belədir də, biz uşaqlarımızı bir məktəbdə oxuddururuq, sonra bir kursa qoyuruq, sonra fərdi hazırlıqlara qoyuruq və yaxud da, nə bilim, müxtəlif vəziyyət çəkilir. Amma biz bunu ona görə getdik ki, valideyn elə bilir ki, o xərcin daha az variantını çəkim, amma bir məktəbdə həm gəlsin məktəbdə, həm də hazırlığın keçsin universitetdə. Məktəb bitirəndə də hazırlığa getmədən. Sən keçən 9-cu sinifin buraxılış imtahanı vermisən. Həm o nəticəyə bilmək istəyirəm, həm hazırlıq prosesini sənin dilini eşitmək istəyirəm. Ümumiyyətlə, mənim üçün maraqlıdır. Belə valideynlərim üçün maraqlı ola bilər. Mənim hazırlıq prosesim, bəlkə də valideynlərim bilsə hesablaşə, mən oxumadım. Yəni, mən təməldən daha çox çalışdığım, tapşırıqlarımı yerli yerində elədiyim üçün ortalama oxudum da, mükəmməl oxumadım. Buna görə mənə kömək oldu. Mən bu ili daha çox hazırlıq yox, təkrar kimi oxudum. Və müəllimlər də buna çox təsir edir. Onlar da bir riyaziyyat müəllimimiz hazırlıqdan çox təkrara üstünlük verirdi. Hazırlıq əslində elə təkrardır. 5-ci sinifdən başlayıb 9-cu sinifə qədər təkrar. Amma yeniliklə öyrənənlər var. Bu il çox çətinlik çəkənlər oldu. Yeni mövzular keçmiş oldu. Amma uşaqlara tövsiyəm əvvəldən oxusalar daha asan. Bazalar yaxşı olsunlar. Sənin buraxılış balı nə qədər oldu? 272 və qırmızı atistat alırsan, belə başa düşürəm. Belə buna görə də təbrik edirəm. Liseyimizin uğurlu bala bilgəsi olaraq Rəşidənin bu uğuru bizi həmişə sevindirir. 270 yaz deyil, amma sən demişsən, oxusaydın bəlkə 300 dolardı. Amma maksimum nəticə o qədər də belə də. Məncə çox da mənalı deyil. Yəni, əsas başda ortanın üstündə olub həyatı idarə eləmək mümkündür. Maraqların, hobbilərin, nə bilim, boş saatlarını nə ilə dəyərləndirir? Boş saatlarımda musiqiyə daha çox üstünlük verirəm. Piyano və yaxud gitar çalmaq, kitab oxumaq. Bəli. Amma evdə daha çox praktik eləyirəm. Özüm üçün praktik eləyirsən. Kitab oxumaq, bədi əsərlər oxuyur. Klasik ədəbiyyat daha çox. Klasik ədəbiyyat. Yayı necə keçirdin? Nə ilə doldurdun? Yayı mən kitabları daha çox tədrisini də oxudum. Yəni, hobilərimdən əl çəkmədim. Bu yayı ancaq filmə baxdım. Amma yeni filmlər yox, keçmişin filmləri. Köhnə film, amma yenə də Amerikan filmlər. Məsələn, yadında qalan hansısa da bir maraqlı tövsiyə verə bilərsə. Brad Pitt-in filmlərinə baxdım. Brad Pitt-in filmlərinə baxdım. Mən filmlərə baxıram, amma bəzən o aktyorların adı yadımda qalmır. Bizdə də Selcan qızım tez-tez tövsiyələr eləyir. Ata bu filmə bax falan, həm aktyorun falan, rejissorun filmləri. Siz gənclikdə bu daha uğurlu olmuş olur. Rəşidə empatiya duyğusuna necə baxır? Məncə çox kömək eləyir. Empatiya qurmadan, qarşındakını anlamadan dialoq qura bilmərsən. Siz bizdə liseydə dəyərlər konseptindən məlumatlısan da, hər həftənin bir dəyər adı var idi da. Ümumiyyətlə, səncə bu faydalıdır. Yəni, sizin bir şagird olaraq, bir bala bilici olaraq məktəbdə bu hər həftə bir ad vermişik. Nə qədər? Pis deməyəcəm. Çünki mən daha çox yadımdan çıxırdı, çox önəm vermirdim. Yəni də aktivitə olaraq da maraqlı idi. Hər həftənin başlanğıcı və sonunda yığılırdı uşaqlar. Daha çox uşaqlar bir yerə toplanmaq üçün maraqlı idi. Həm də daha çox aşağı siniflər üçün maraqlı olar da, ibtidai siniflər. Və ancaq böyük siniflər olaraq gəzmək də çox mənasızdır. Uşaqlarla əylənmək də maraqlıdır. Rəşidə böyükləri anlayır. Bə.
Bəzilərini hə, bəzilərini yox. Anlamadığın nədir böyüklərdə, biz böyüklərdə? Məni anlayanı anlayıram. Qarşılıqlı sevgi deyirsən, hə? İndi səni anlayanı anlayırsan, biraz belə qapalı ol deyək. Qarşımdakı şəxs dediyiniz kimi empatiya qura bilmirsə, heç cür eləmək olmaz. Məsələn, valideynlərim dediyim kimi Amerika daha çətin olduğunu düşünürlər, amma biraz empatiya qurub şans versələr, məncə daha yaxşı olar. Ola bilməzmi? Bu səndə yeni yetmə çılğınlığıdır, arzusudur. Ətraf dünyaya maraqdan yaranıb, o qədər də ciddi bir şey deyil, burada oxudum, orada oxudum. Həvəs kimi gəlmədi mənə, çünki uzun müddətdir stabil fikirdəyəm. Daha çox məqsəd kimi gəldi. Yəni, bunun üçün çox çabalayıram. Həvəs kimi deyil və daha çox məqsəd kimi. Xoşuma gəldi bu sözdən. Məqsəd qoymuşsan, xaricə gedəsən. Bu aylarda, ya əvvəlki illərdə, ansa xarici ölkədə belə olmuşsan ümumiyyətlə? Türkiyədə yəqin yox, olmuşsan? Yox, Türkiyədə olmuşam. Bir də Gürcistan çox kənara çıxa bilməm. Çıxa bilməm siz. Amma məncə, atan səni gələn ilin yay tətilində, hətta bu ilin noyabr tətilində qala bilər. Əslində təklif elədim və yəni, təsdiqlədi. Çünki İtalyan dil öyrəndim mən. İtalyan dilini öyrəndim. Təklif elədim ki, bəlkə gedə İtalyaya, mən sizi göstərirəm. Dedi, hə, niyə də olmasın? Maraqlı fikirdir. Həm də bir xarici bir mühiti görə bilərsən. Məsələn, mən uşaq tanıyıram ki, xarici həvəsi ilə yaşayır, amma bir dəfə gedir, gəlir, oranı görür, deyir, yox, mən burada yaşaya bilmərəm, mən buranı istəmirəm. Yad bir adam kimi görmək çox faydalıdır, amma dəstəkləyirəm. Düzdür, ölkəmizdə yaxşı universitetlər də var, dediyin sahədə də önəmli universitetlər var. Amma sözsüz ki, yəni çox reytingi yüksək olan top universitetlər var ki, orada oxumaq, orada təhsil almaq gələcək Azərbaycan gəncliyinə, Azərbaycanın ümumiyyətlə inkişafına böyük xidmətdir. Gələcəyimizə də məncə çox yaxşı təsir edir. Yaxşı, bir də gedib təhsil alıb qayıtmaq da düşünürsən, yoxsa elə oralarda qalım, çıxım, gedim? Orada qalmaq daha yaxşı. Ona görə qoymurlar, da sən? Sən elə... Yox, sadəcə orada qalım, Azərbaycanın dum kimi bir şey yox. Oranı da görüm, burada zətən 15 il yaşamışam, çox güman, universitetə qədər də yaşayacağım. Oraya da şans vermək lazımdır məncə. Yəni, dünyaya sadəcə bir ölkədə yaşamağa gəlməmişik. Hər yeri gəzmək, görmək, yaşamaq lazımdır. Qısvətən, anlayışı? Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Məncə yaxşıdır. Çünki mən yad bir yerdə ölmək istəmərəm. Hə, amma ölmək üçün vətənə qayıtmaq. Yox, sözüm var ya, biz bir ölkədə yaşamağa bu dünyada məhkum olmamalıyıq. Məncə də. Bir sənə qədər böyük iddialı sözdür, filosof sözüdür. Filosof? Yəni, mənə qatılmırsınız? Qatılıram deyə deyirəm, çox xoşum gəldi. Filosof deyirəm, yəni mən bu dünyaya bir ölkədə yaşamaq üçün gəlməmişəm. Yəni, bu dünya sadəcə bir ölkədə yaşamağa dəyməz məncə. Yəni, mən bu dünya, mən bu cəhana sığmazam deyirsənə. Gəzmək və görmək çox önəmlidir. Qismətə inanırsan, Rəşdə? Çox da yox, məncə özümüz idarə eləyir. Bir alın yazısı var. Alın yazısını da idarə eləmək olur. Yəni, tamamilə yox, yenə də qismən idarə eləmək olur. Sənin təsirinlə alın yazısı gedir. Amma bəzilərinin fikri kimi, yəni bizim proqramlaşdırmışıq, belə yaşamalıyıq. Fikrinə razı deyilsən də. Mən öz həyatımı özüm yönləndirə bilirəm. Bəli. Elə, amma dinə çox getmək lazım deyil. Yenə də bəzi insanlar deyir ki, Allah inananlar, tək Allahlılar deyir ki, Allah sənə alın yazısı yazır, bəzi səhifələrini də boş bıraxır ki, sən özün idarə eləyəsən. Ona çox qatılıram. Yəni, o təsirlərlə biz idarə eləyir. Səncə Allah oturub bizim alın yazımızı belə hamımızın yazıb? Mən Allah inanıram. Yox, mən də Allah inanıram, okey. Amma Allah bizim oturub bu boyda insanın hamısının alın yazsın belə, yəni, yazıb. Yəni, proqramlaşdırıb ki, adam burada doğulsun, burada belə olsun, belə böyüsün, nə bilim, filan belə şey olsun, burada əri geçsin, burada yıxılsın, burada qıçıqırılsın, burada ölsün. Yəni, Allahın bu qədər işi gücü yoxdur ki, oturub hər bir insanın taliyini belə planlayır. O haqda din ətrafı bilmirəm. Amma elə özün üçün düşün, aydın da bu dinə geçsək, elmə geçsək, yəni səncə mümkündür bu. Yəni, məsələn, tutaq şey, düzdür, bəzən təsadüflər yoxdur deyirik, zərurətdir deyirik. Yəni, misal üçün, planladığımız bir şey var, olmur, başqa şey olur. Amma biz orada təsəlli tapmaq üçün deyirik ki, Allah bilən məsləhətdir. Buddistlər deyirlər ki, siz deyirsə, Allah bilən məsləhətdir. Allah qoysa yaxşı olacaq, Allah bunu belə eləsin, hər şey onun üzərinə yıxırıq da.
Amma sənə ağıl verib, biz özümüzə cəhd eləməliyik. Ağıl verib, şuur verib. İndi bizim bu yatalar sözümüzdə var. Səndən hərəkət, məndən bərəkət deyib Allah. Belə deyir nənələrimiz. Yəni biz nəsə eləməsək, o kişi ha yazsın siyahını. Demək ki... Yəni sadəcə alın yazsın deyərək yaşaya bilmərik. Məncə də, mən də ondan razı olan fikirdəyim. Rəşidənin dostluğa münasibət necədir? Dostluğa inanıram, amma hamı ilə dostluq yox. Dostluqlarımda biraz seçiciyəm. Yəni, eyni, necə deyim, ortama, mühitə düşdüyüm insanlarla tezliklə dost ola bilmirəm. Necə deyim, bir müddət zülüm vermişliyim də olur. Hər qarşı tərəfə. Gəlir, danışır, mən görməməzlikdə gəlirəm. Çünki onu tanımalıyam da, tanıyandan sonra dostluğu təklif eləyə bilərəm. Maraqlı. Rəşidə Azərbaycan təhsilini necə bəyənir, yoxsa yox, hal-hazır ki, məktəb? Məsələn... Şagirdləri çox sıxırlar. Özəl məktəbləri deyə bilmərəm, dövlətdə şagirdləri çox sıxırlar. Yəni, bunu necə izah eləyə bilərsən? Sıxmağı nə ilə? Deyilə dərs oxu da. Məsələn, gündəlik sistemini heç sevmirəm. Gündəlik açırsan şikayətlər, bəyənilər və s. Bizdə liseydə gündəlik yoxdur da, səhv eləmirəm. Bunu rahatladıb da. Məsələn, gündəlik bizdə yoxdur, qiymətləndirmə yazmırıq da. Hər gündəlik qiymət yoxdur, şikayət yazılmır. Həftəlik məlumat gedir amma. Bunun məlumat bilgi verə bilir də, ciddi problemlərdə. Səncə, təxşi, əvvəldə dövlət məktəbində oxumusan da, o gündəliyin olmaması, qiymətlərin yazılmaması, ev tapşırığının maksimum az olması şagirdin təhsilinin inkişafına təsir edir, yoxsa yox? Məncə edir. Psixolojik olaraq çox yaxşı mənada, pis mənada? Pis mənada. Yəni, oxumur? Oxumur, yəni, riyaziyyatı bilmir, Azərbaycan dilini çox yaxşı bilir, yəni, humanitar texniki. Bunu gündəliyə danlayırlar ki, Azərbaycan dilini çox yaxşı bilir, amma riyaziyyat. Azərbaycan dilini çox yaxşı bildiyini vurgulamır. Daha pis nöqtələrini daha da pisləşdirir. O qədər tanıdığım insan var ki, sırf müəllimi pisləyib deyə riyaziyyatdan küsüb. Hə, mən onu demək istəyirəm. Da, indi bizdə gündəlik yoxdur, qiymət yazılmış. Amma doğrusu, bir məktəbdə bu var, hər günə və qiymətlə gedir. Pis, yaxşı, pis, yaxşı. Sənin özündən demək istəyirəm ki, bu qiymətləndirmənin olmaması sənin təhsilinin inkişafına yaxşı təsir edir, pis təsir edir. Yəni, sən qiymət yazılmır. Olmamağı yox, daha az önəm verilməyi yaxşı təsir edə bilərdi. Çünki həyat kimi baxırlar ona, müəllimdir, niyə gündəliyin evdə qalıb, danlayır 10 dəfə. Çox önəm verirlər. Ciddi almasınlar. Hə, çox ciddi almasınlar. Onda da dediyin kimi bəzi uşaqlar bundan istifadə edir, oxumur, yayınır. Alın yansını özləri idarə edirlər. Eləyirlər, hə? Sonra da valideyn deyir ki, mənim uşağıma ciddi nəzarət yoxdur. Sən də deyirsən ki, məktəbdə uşaqları sıxırlar. Lazım olmayan uşaqları sıxırlar. Çünki məsuliyyət çox önəmli şeydir. Məsuliyyət yoxdursa, heç nə edə bilmərsən. İradə, məsuliyyət, inanıram onlara. Çox vacibdir. Səndən soruşsalar ki, biz uşağımızı hədəf liseyinə qoymaq istəyirik. Necə inandıra bilərdin ki? Oxuyursa, qoyun deyərdim. Oxursa, qoyun. Çünki oxumursa, sərbəstliyə yaxşı bir şey kimi baxacaq, su istifadə edəcək. Sərbəstliyə su istifadə kimi baxacaq. Amma bu, gələcək həyatı üçün insanın hamının sərbəst, azad, düşüncəli olmasına gətirib çıxarmıram. Bir yerə qədər sərbəst olmaq lazımdır. Onda uşaqlar seçmək lazımdır da. Çünki, məsuliyyətli, məsuliyyətsiz. Çünki bir müddətə qədər o heç nə fikirləşə bilməyəcək, bir müddətdən sonra ona hər şey aşkar olunacaq. O vaxta qədər kömək eləmək lazımdır uşağa ki, düşünməyə yön vermək. Böyüməsi üçün yön verməyələr. Yaxşı, Rəşidənin mənə sualları var. Var, ümumiyyətlə, fikirləşib ki, mən müdür görsəydim, belə suallar verərdim. Sizə suallarım, sizcə 8-ci sinifdən abituriyent hazırlığına başlamaq nə qədər düzgündür? Bundan bağlı mən məlumat da bir dəfə yazmışdım. Mənə görə 8-ci sinifdən, hətta 9-cu sinifdən aşağı Azərbaycan valideynlərinin, övladlarının hazırlığa qoyması yanlışdır. Sadəcə məktəb tədrisini doğru düzgün izləmək, inandırmaq, nəzarət eləmək vacibdir. Amma 5, 6, 7, 8... Yaxşı oxuyan üçün 9 belə, məktəbə qədərdən qoyurlar hazırlığa. Bizim valideynlərimizin bir kütləvi bir axını var, elə bilirlər ki, hazırlığa getməsələr, nəticə əldə eləməyəcəklər. Bax, nümunə sənsən də, Rəşidə 272 bal, yoxsa 78 bal? 272 bal toplayıb 300 baldan, maksimum nəticədir. Və nəticədə Rəşidə hər hansı bir hazırlığa getməyib, məktəbdə nə oxuyubsa eləyib. Amma səndən bərabər eyni sinifdə oturan hər hansı bir uşaq var, ki, liseydən sabah hazırlığa da getməyə çalışır və bundan da az bal toplayıb. Səbəb
Valideynlərimizin problemi nədir? Valideynlərimiz öz övladlarını tanımaq istəmirlər. Mənim uşağımın kapasitəsi budur, deyək. Mənim uşağım bu potensialda da belə olmalıdır. Bu adam futbolcudur, bu adam idmançıdır, bu adam nə bilim rəssamdır, bu adam musiqiyə meyli var. O üzərində işləmir. Amma hamı sən demişsən ki, ingilis səsi yaxşıdırsa deyir, riyaziyyatın niyə aşağıdır? Hökmən bir riyaziyyat hazırlığına qoyaq. Riyaziyyat aşağıdırsa yaxşıdır, tutaq şey. Azərbaycan dilisi zəifdir, test tələsib hazırlığa qoyun. Bu məsələnin həlli deyil və yanlış bir nəyinsə PR-ıdır və biz axına düşmüşük. Başa salmadan idarə edirlər. Hamısı. Yəni düşünür ki, elə hazırlığa olsun düzələcək. Bu valideyn məsuliyyətindən gəlir. Amma mən bunu yanlış hesab edirəm. Birinci uşaqlarımıza davranış bacarıqları, mədəniyyət, tərbiyə, əxlaq, insani duyğular, vicdan, nə bilim, mədəniyyət aşılansın, çevik zəka, düşüncəli insan formalaşdırsın. Bu insan müəyyən mərhələyə gələndə yolunu tapır və öz ixtisasını seçə bilir. Məsələn, sən 9-cu sinifdə çox rahat şəkildə deyirsən ki, mən xarici təhsil almaq istəyirəm, mən bu ixtisasını daha önce etmək istəyirəm, amma hansısa verilişimizin birində mən 11-ci sinifdə çox yüksək bal toplayan bir şagirdlə söhbət edirəm. O hələ deyir, fikirləşirəm, düşünürəm, amma çox da istedadlı uşaqdır da. Hələ də özünü tapa bilməyən. Hə, o məsələn axtarışdadır. O baxımdan məncə biz uşaqlarımızın çox işləməliyik. Yəni təhsil deyəndə biz nəzəriyyəni, qrammatikanı, nə bilim, elmi bilikləri nəzərdə tutmalıyıq. Təhsil həm də bir ümumi dünya görüşdür. Bunun içərisində tərbiyə də var, elm də var. İkisi birləşəndə məcburi təhsil anlayışını gətirib çıxardırıq. Bu baxımdan mən 8-dən 7-dən övladlarını hazırlığa qoymağın tərəfdarı deyiləm. Uşaqları yormağa ehtiyac yoxdur. Qoyun onlar uşaqlıqla yaşasınlar. Qatılıram. İkinci sual. İkinci sual müəllimlərin seçimi haqqında. Yəni ideal müəllim necə görürsüz? Daha çox sıxan mı, yoxsa sərbəst buraxan? Yox, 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 qətiyyən. Mən müəllim seçimində də həmişə düşüncəm odur ki, bir müəllimin yalnız biliyinə baxılmamalıdır. Bax, hədəf konseptində bunu da vermişəm. Bizim müəllimlərimizi 5 parametr üzrə dəyərləndiririk. Bir, biliyi. 2, onun dünya görüşü. 3, sinifdəki performansı, ünsiyyət, münasibətləri, müəllimin sinifdə şagirdlərlə davranış məsələləri, nə bilim, rəhbərliyi ilə münasibətləri, cəmiyyətdəki faydalılığı. Yalnız biliyi kompüterdə bilir, robotlar da bilir. Mən hər şeyi əzbər bilirəm və sinifə girirəm, məni sevin deyə bir şey yoxdur. Şagird və müəllim arasındakı sevgi bağ olmalıdır, hörmət olmalıdır. Şagird və müəllim arasında məhəbbət empatiya yaranmasa, empatiya duyğusu yaranmasa, müəllim nə qədər bilikli olsun, sinifə şümralıq eləyə bilməz. Müəllim qızıl ortanı tutmalıdır. Müəllim övladını o pendiri çalanda maya vururlar ki, süddən pendir olsun. Onu sonra bir tənzifə belə büküllər. Onu çox sıxanda su töv tökülür və pendir olmur. Daş kimi bir şey olur. Az da sıxanda yenə pendir bitişmir, dələmə kimi, qatıq kimi bir şey olur. Bunu elə sıxırsan ki, həm pendir olsun, həm də acı suyun töysün. O baxımdan biz də şagirdlərə məncə o sevgini verməyə bacarmalıyıq. Sevginin də qarşılığında ona nəsə öyrətməyə çalışmalıyıq. Çünki elm və təhsil qorxu ilə, şiddət ilə, məcburiyyət ilə verilməməlidir. Bu yol axtarılmalıdır. Yəni müəllim metod tapmalıdır ki, mən necə eləyim ki, şagird burada bu danışdığım mövzunu yadında saxlasın. Bunu oxumasa sizə iki yazacağam, bunu oxumasa instituta girməyəcəksiniz, bunu oxumasa adam olmayacaqsınız düşüncəsi ilə sinifə girirsənsə, o sinifdən sən heç nə əldə eləyə bilmirsən. Və o uşaq sənə qorxudan səni yola vermək üçün ola bilər həmin an oxusun, amma o fəndən zəhləsi gedəcək, o elmdən, o bilikdən və yaxud da həmin adamın özünü. Ona görə müəllim seçimində də mən düşünürəm ki, biz birinci olaraq İmtihan eləsək belə, ikinci müsabiqədəki üzbəüz görüşürük. İlk görüşdəki onun pozitiv duruşu, insanlığı, mədəniyyəti, davranışı, etik, estetik qaydalara əməl etməsi mənim üçün odur. Yoxsa çox savadlı müəllimdir, amma qaşlı, qabaqlı, əsəbi, konservativ, nə bilim, qaydalar, qanunlar, şiddət. Əlbəttə ki, mən onun tərəfdarı deyiləm. Ona görə də bizim konseptdə azadlıq, sərbəstlik, sözsüz ki, ölçülü azadlıq və ölçülü sərbəstlik dərəcəsindədir. İndi bundan sui-istifadə edən uşaq da tapılacaq, çünki həmişə qayda qoyan tərəfin, qaydanı pozan tərəf bunun əksini axtarır da, virus-antivirus söhbətinə görə. Bu da mümkündür, amma təhsil dediyim kimi bir yaşam tərzidir, təhsil bir həm də mədəniyyətdir. O baxımdan müəllimlər bilikli olmalıdır, savadlı olmalıdır. Bu ayrı mövzudur, amma yalnız bilikli və savadlı müəllim ola bilməz. Bu, dediyim kimi, də bu
hesablayıcı makina deyil ki, götürsün orada 2 vurum 2, 4 eləsin. Bəzən 2-ni 2-yə vuranda görürsən ki, alınmır da. 2-ni 2-yə vuracaq, görürsən yerdə bir dənə qalıbdır. Hökmən yox, bir də qoyun, mən 2-yə vurum, yoxdur, əlimdə olan budur. Və bundan yola çıxmaq məcburiyyətindəyik. Düşünürəm ki, hamı müəllim ola bilməz. Bilmənalı. Çünki elə olur, uşaqlarla yoru getmir, elə olur, izah qabiliyyəti yoxdur. Mən belə baxanda izah qabiliyyətim yoxdur. Deyirlər ki, sən heç vaxt, nə olursan o, heç vaxt müəllim olma. Görə pis deyirəm o qədər izahı, şey, qabiliyyətin, məncə normaldır, yerindədir. Məncə biz söhbətimizi yekunlaşdıra bilərik. Maraqlı oldu, çox maraqlı fikirlərin oldu. Mənim üçün də bir tezis oldu. Yalnız bu dünyaya bir yerdə yaşamaq üçün gəlməmişik. Bayaq da indi onu daha yaxşı formada ifadə elədin sən. Əziz tamaşaçılar, dəyərli təhsil işçiləri, tələbələrimiz, müəllimlərimiz, valideynlərimiz, bugünkü verilişimiz də belə bitdi. Uşaqlarla böyük söhbəti. Çünki uşaqların içində bir böyüklük var, biz onu görməyə çalışırıq, araşdırmağa çalışırıq. Verilişimizə baxdınız, bəyəndiniz. Nə deyirlər standartlarda? Səhifəmizi bəyənin, kanalımıza abunə olun ki, bizim bu cür istedadlı gənclərimizi siz tanıyasınız və kəşf eləmiş olasınız. Sağ olun, sağlıqla qalın, gələn görüşlər.